İzləyicilər, təcili olaraq 12 sot torpaq satılır Masazır qəsəbəsində. Gördüyünüz bu torpaqdır. Dörd bir tərəfi bağlıdır. İki tərəfi yoldur. Burada yoldur bu hissə. Qabaq tərəfi də yoldur. Hər iki tərəfi yola baxır. Çox əlverişli və yaxşı yerdədir. 2 nömrəli məktəbin tam yaxınlığında. Bir sotu 6000 manata təşrif olunur. Sənəd icranın sərəncamıdır. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.